Bizim bu yerinde elə bizim virtual qonağımız Cənab Sınbal da bizə qoşulsun. Cənab Sınbal, bir daha hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Welcome you, Mr. Sınbal. How are you? Bəli, istərdik ki siz də məhz Azərbaycanın bilirik ki mütəmadi olaraq haqlı mövqeyini dəfələrlə öz çıxışlarınızda, araşdırmalarınızda və yeri gələndə müəyyən platformalarda dəstəkləyirsiniz. İstərdik ki Ermənistanın Tovuz təxribatı ilə supporting the position of Azerbaijan and we would like to hear your point of view about the aggression action of Armenia. BBC telekanalına müsahibəsində çətin vəziyyəti you know last interview with the prime minister of Armenia and we know his position, his behavior is completely wrong, and we would like to hear your position about this, Mr. Sınbal. Thank you very much taking me in the Hadafa, and I think that this interview has been a serious problem for Nicolas Pashinyan in his country, because he was keep lying and lying about his people. Problemler yaradı. Öz halkıyla, tabii ki. Devam edin, ben Continue, buyurun. Please. Continue, please. Yes, please. Can you hear me? Of course, you are continue, please. Yes, we are here. So this interview will definitely create a big problem for Pashinyan because he was keep lying and lying to his people. Pashinyan için ciddi problemler yaradı. Çünkü çoklu sefler bıraktı hemen müsahibe zamanı. Election mandate in which he has been given the mandate for this establishing a peace with Azerbaijan. O seçimler vakti Azerbaycan'la sülh yaratılacağı hakkında meyer sözler vermişti. Ama son vaziyette biz gördük ki bu istikamette ciddi maliyetleri yoktu. Due to the economic problem and to resolve the economic problem of the Armenians. Bu Ermenistan'ın daxilindeki iqtisadi problemler de həll edə bilmir və bu da bura əlavə olunmalıdır. Azerbaijan and Georgia deal with the COVID-19. So Azərbaycanın və Gürcüstanın COVID-19-la mübarizədə qazandığı nailiyyətlər göz qabağındadır. Nicolas Pashinyan to his country and he is barely exposed in front of the world that that Armenia has a peaceful gesture toward Azerbaijan. Əksinə Azərbaycanla təxribata əl atdı Azərbaycana qarşı və burada müəyyən kəmərlərdən də söhbət gedirdi ki, bu da özünün daxilindəki vəziyyətinin gərginləşməsi ilə nəticələnir. Bu hesab edirəm ki, cənab Paşinyan üçün çox ciddi mənfi nəticələrə gətirəcək bir addımlar kimi xarakterizə olunmalıdır və bu fikirləri sizə bildirmək istərdim. Bəli, təşəkkür edirik cənab Sınbal. Ola bilsin ki, biz söhbətimizin gedişində yenə də sizə sualı ünvanladıq. Və Rasim Əlim, həqiqətən də çox belə qəribə bir situasiya yaranıb, nə mənada. Çünki biz ötən gündə fəaliyyəti ilə bağlı istərdik ki, beynəlxalq ekspertin də mövqeyini öyrənək. Cənab Sınbal, mən istərdim ki, ATƏT-in Minsk qrupunun həmsədrlərinin bu illər ərzində yaratmaz fəaliyyətindən irəli gələrək Azərbaycan cəmiyyətində artıq bu qrupunun ümumiyyətlə parmaqlarını dəyişdirilməsi And it is an acceptable position by the Azerbaijanian people. We want to know your opinion about the OSCE Minsk Group institution. And what steps must take the OSCE Minsk Group for the resolution of this conflict? Please. I think the OSCE resolution Minsk group is one of the main group that has been formed to actually resolve the Nagorno-Karabakh conflict. But many have been ki Minsk grubu bu Dalkarov münaqişəsinin həllində əsas rol oynamalıdır. Amma təəssüflər olsun ki, bu onun attığı adımları görmürük. Ermənistanın qeyri-qanuni qəbul olunmaz adımlara münasibət bildirilmir. Bütün beynəlxalq hüquqlar, beynəlxalq qanunlar Azərbaycanın tərəfindədir və Ermənistan buna münasibətdə konkret addımlar atmır. Negative attitudes towards the Azerbaijan. Amma Ermənistan Azərbaycana qarşı çox mənfi münasibət bəsləyir və belə bir vəziyyətdə ATƏT-in Minsk qrupu öz ciddi münasibətini bildirməlidir, xüsusilə də Ermənistanın son bu təxribatına qarşı. Bildirir ki, BMT-nin Təhlükəsizlik Şurasının qətnamələri var, Dağlıq Qarabağ və 7 işğal olunmuş rayonun qeyd şəxsin azad olunmasını tələb edir və Minsk qrupu da məhz fəaliyyətini bu istiqamətdə qurmalıdır.
Bəli, təşəkkür edirik Cənab Sumbal. Minnətdarıq ki, vaxt ayırıb bizə suallarınızı ətraflı cavablandırdınız. Thank you very much, Mr. Sumbal.